Silahlı Qüvvələrin Baş Klinik Hospitalının Avtomoloji Bölməsinin rəisi Mayor Salahəddin Təhməzov. Bu problemlərin, bizə problemlər yaşadan insan budur, bu şəxsi. Tanımaq lazımdır. Bütün Azərbaycan xalqı tanısın onu. Şöbə rəisinə səslənirəm. Qaçıb qadın dalında gizlənmək lazım deyil. Kişi kimi elədiyi mərd mərdana de ki, mən eləmişəm. Və mən səhv eləmişəm. Və öhdəlik götürgünən ki, mən bir daha xəstələrimizə qarşı haqsızlıq eləməyəcəm. Necə ola bilər ki, sən mənə üçüncü qrupa belə layiq görməyən maddə yazasan və mənə travma yazasan. Mən travma olmuşam, mən travma yazasan sən mənə. Bu ədalətsizlikdir, vicdansızlıqdır. Mən ərazi bütövlüyündə gedən döyüşlərdə yaralanmışam. O şöbədə 5 nəfərdən biri mən olmuşam ki, məzuniyyətim bitməmiş döyüş ön xəttə qayıtmışam. Biz aldıq Qarabağı. Sən Bakıdaydın. Bakıda kresloda oturmuşdun. Sənin qohum əqraban oturmuşdu evində isti yerində.